44 günlük vətən müharibəsinin igid qəhrəmanlarından biri də Abuşov Asif Ələvsətoğludur. O, 1992-ci ildə Bərdə rayonunun Lek kəndində anadan olub. Bugün şəhidin anım günüdür. Asif gənc yaşlarından vətəninə, torpağına bağlı biri idi. Torpaqlarımızın işğaldan azad olunması uğrunda bir çox hərbi əməliyyatlarda iştirak edib. Qəhrəmanlıq və şücaət göstərmişdir. O, Xocavənd uğrunda gedən döyüşlərdə şəhidlik zirvəsinə ucalır. Doğmalarının qəlbindəki bu niskil, bu acı heç vaxt bitməyəcək. Çünki övlad acısı çox ağırdır. Amma bir tək təsəlliləri odur ki, qəhrəman olması, tarix yazması hamı üçün baş ucalığıdır. Azərbaycan xalqının rahat yaşaması və illərdir çəkdiyimiz vətən həsrətinin bir daha təkrarlanmaması üçün canlarından keçdilər və tarixin tarix yazan qəhrəmanlarından oldular. Yaşamaq eşqi, qələbə sevinci hər birinin arzusu idi. Qələbə arzuları reallaşdı. Ancaq yarımçıq qalan xatirələri bizlərə bir örnək oldu. Bir insan vətənini canından çox sevər. Bu kəlməni eşitmişdik, ancaq bunu real olaraq gördük. Çünki bütün şəhidlərimiz canı və qanı bahasına qələbə əldə etdilər. Asifin bugün il dönümüdür. Hələ də Asifin yoxluğunu mən qəbul eləyə bilmirəm. Ana üçün çox çətindir bu. Onun ancaq acı xatirələr mənə qalıbdır. Düzdür. Evlad ölümü, evlad itkisi çox ağır bir itkidir. Mən bugün Azərbaycan xalqımın 3000 şəhidinin anasıyam. Nəinki Asifin. Asifin yox, bu günlərim il dönümüdür. Bir ildir ki yoxdur aramızda. Çətindir, valideynlər üçün bu çətindir, birili çox çətinliklə keçdi. Biz əkiz olmuşuq. 2010-cu ildə xidmətdə də bir yerdə olmuşuq, hərbi xidmətdə. Cənab generalımız Polad Həşimovun əskərləri olmuşuq. Mən Asifi şəxsən görməmişəm, yəni ancaq özü haqqında, onun tərbiyəsi haqqında, onun mərifəti haqqında, onun igidliyi haqqında şəhid olmamışdan qabaq da eşitmişəm. Qeyd edək ki, Ali Başkomandan Cənab İlham Əliyevin sərəncamına əsasən Abuşov Asif Ələvsətoğlu ölümündən sonra vətən uğrunda, Xocavəndin azad olunmasına görə, döyüşdə fərqlənməyə görə və Ulu Öndər Heydər Əliyevin 95 illiyi ilə bağlı medalları ilə təltif olunub. İgid qəhrəmanımızın şəhidlik zirvəsinə ucaldığı gündən bir il ötür. Lakin biz Azərbaycan xalqı olaraq Asif və Asif kimi oğullarımızı bir ömür boyu unutmayacağıq. Cəmilə Nəsirqızı, Nihat Bayramlı, Ayşə Məmmədli, Dünya TV.